Tədbir iştirakçıları öncə Qubadlı rayon icra hakimiyyəti binasının foyesində, ümumilli lider Heydər Əliyevin büstü önünə tərgül dəstələri düzərək xatirəsini ehtiramla yad etdilər. Aksiyalında davam etdirilən tədbir Azərbaycan Respublikasının dövlət himninin səslənməsi ilə başladı. Çıxış edən Qubadlı rayon icra hakimiyyətinin başçısı Malik İsaqov bildirdi ki, Azərbaycan güclü, sürətli dinamik inkişafa malik qüdrətli ölkədir. Bu inkişaf yüksək savadabiliyə dəyər verən böyük insanların sayəsində mümkün olub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin uğurlu və uzaq görən siyasəti nəticəsində ümumtəhsil müəssisələrində əlverişli təlim-tərbiyə işləri yaradılıb. Məktəblər müasir tədris avadanlıqları, informasiya-kommunikasiya texnologiyaları ilə təchiz olunub. Daha sonra məruzə ilə çıxış edən Qubadlı rayon təhsil şöbəsinin müdiri Afət Allahverdiyeva bildirdi ki, rayonda təhsil sahəsində son 10 ildə artıq ənənəyə çevrilmiş uğurlu nəticələr 2015-2016-cı tədris ilində də özünü təsdiq edib. 2015-2016-cı tədris ilində rayon üzrə 32 ümumtəhsil məktəbində 7949 nəfər şagird təhsil alıb, 951 nəfər pedaqoji işçi çalışıb. Məcburi köçkün rayonlarından ilk dəfə Qubadlı rayonuna şamil edilmiş diaqnostik qiymətləndirmədən 747 pedaqoq uğurla keçib. Müəllimlərin dərs yükünün və əmək haqqının artırılması barədə Prezident İlham Əliyevin imzaladığı sərəncam və Təhsil Nazirliyi tərəfindən bu sərəncamın ilk dəfə məcburi köçkün rayonlar arasında Qubadlı müəllimlərinə şamil etməsi pedaqoji kollektivlər tərəfindən onların əməyinə verilən yüksək qiymət kimi dəyərləndirilib. 2015-2016-cı tədris ilində rayonun ümumtəhsil məktəblərinin 9-cu sinifini bitirən 584 şagirddən 581-i buraxılış imtahanında iştirak edib. Şagirdlərin bilik səviyyəsi də ürəkaçan olub. Belə ki, 9-cu sinifi bitirənlərdən 48.6% 4 və 5 qiymətlərlə, 22.4% isə yalnız 5 qiymətlərlə dərs ilini başa vurublar. 11-ci sinifi bitirən 367 məzundan 362 nəfəri atestat imtahanında iştirak edib. Şagirdlərin 53.6% 4 və 5 qiymətlərlə, 45% isə yalnız əla qiymət alıb. Bu il müxtəlif ali məktəblərə qəbul olan 183 məzundan 20 nəfəri 500-600, 14 nəfəri 600-700 arası bal toplamağa müvəffəq olub. Digər çıxış edənlər də təhsilə göstərilən diqqət və qayğıdan geniş söhbət açdılar. Sonda məzunlara qiymətli hədiyyələr, tədrisdə fərqlənən müəllimlərə isə fəxri fərmanlar və diplomlar təqdim edildi. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.